Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur türk aktyor Şenir Kökkaya 82 yaşında vəfat edib. Referansas xəbər verir ki, bu haqda NTV xəbər məlumat paylaşıb. 1982-ci ilə qədər Ankara İncəsənət Teatrında aktyor və səhnə müdürü işləyən sənətçi 1970-ci illərdə TRT-də yayımlanan 5 dəqiqə proqramı ilə məşhurlaşıb. Adana Dövlət Teatrında da çalışan Kökkaya Orqanizə İşlər, Vizyontele, Tuğba kimi filmlərdə rol alıb. Allah rəhmət eləsin, yeri cənnət olsun.